Yeni razılaşmaya uyğun olaraq Konstitusiya referendumu 2027-ci ilə planlaşdırılır. Bu o deməkdir ki, bu mürəkkəb sənəd üzərində detallı işləyəcəyik. Tələsmədən ictimai müzakirələr aparacaq, həmçinin bütün mütəxəssislərlə çalışacaq. Ermənistanın Ədliyyə naziri Qriqor Minasyan məsələ ilə bağlı fikir ayrılığı olduğunu və sənəd üzərində detallı iş aparılacağını bildirib. Bir müddət əvvəl Ermənistanın baş naziri Nikol Paşinyan da yeni konstitusiyaya ehtiyac olduğunu demişdi. Bir məsələyə aydınlıq gətirək. Rəsmi İrəvanın konstitusiyasını dəyişməsi ilk növbədə bu ölkənin qonşuları ilə normal münasibət qurması üçün lazımdır. Çünki mövcud konstitusiyada Azərbaycana və Türkiyəyə qarşı ərazi iddiaları yer alır. Ermənistanın bugünkü konstitusiyası uzun 10 illiklər ərzində Ermənistanı idarə edən cinayətkar Qarabağ klanının ideya məhsuludur və bu konstitusiyada hər şey xüsusi olaraq onların maraqlarına uyğunlaşdırılıb və deyə bilərik ki, əgər bugün Ermənistan cinayətkarları cəzalandıra bilmirsə, bu xalqın və ya hökumətin Robert Köçəryan və başqalarının timsalında hərbi cinayətkarları güya sevdiyinə görə deyil, Konstitusiyada boşluqlar olduğuna görədir ki, bu cinayətkarlar bundan istifadə edirlər və hələ də azadlıqdadırlar. Azərbaycan haqlı olaraq sülh müqaviləsi imzalanmazdan əvvəl dəyişiklikləri tələb edir. Axı, suveren ölkələr bir-birinin ərazi bütövlüyünə hörmətlə yanaşmalı və tərəflər gələcəkdə sülhün pozulmasına imkan verəcək meyllərdən və çağırışlardan rəsmi şəkildə imtina etməlidirlər. Ermənistan sülh üçün əsas maniyə çevrilən konstitusiyasında dəyişiklik edəcək, amma niyə məhz 2027-ci ildə? Konstitusiya dəyişikliyi 2027-ci ilə planlaşdırılır ki, bu da Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanmasının təxirə salınması deməkdir. Biz görürük ki, Paşinyan bu məsələni uzatmağa çalışır. Minsk qrupunu saxlamaq, Fransanın da üzv olduğu ATƏT-i saxlamaq istəyir. Güya münaqişənin hələ də həll olunmadığını, Ermənistanın Azərbaycana ərazi iddialarının olduğunu göstərmək istəyir. Bu, təbii ki, regionda təhlükəsizliyə təhdid yaradır. Belə ki, Ermənistanın qərb tərəfdaşları olan ABŞ və Fransanın onu aktiv şəkildə silahla təhdid etdiyini görürük. Onlar heç bir şəkildə regionda sülhün bərqərar olması üçün səy göstərmirlər ki, bu da onların idarə olunmasını asanlaşdıracaq. Prezident İlham Əliyevin artıq bir neçə dəfə dediyi kimi, konstitusiya dəyişikliyi olmadan sülh müqaviləsi real deyil. Yəni, Azərbaycanın bu məsələ ilə bağlı mövqeyi çox aydın və qətidir. Rəhlə Rafiq qızı, Astava xəbər.